Vətənimin seyrinə çağırıram elləri. Sərvət görmək istəyən Azərbaycana gəlsin. Bəzənib başdan başa şəhərləri, kəndləri, cənnət görmək istəyən Azərbaycana gəlsin. Kitablar Səltənətinin İnciləri rubrikasında bu dəfə özü Bakının Novxanı kəndindən olsa da, ömrünün sonuna kimi bütöv Azərbaycan eşqi ilə yanıb yaşayan Süleyman Rüstəmin Təbrizim şeirini ixtisarla kitabsevərlərə təqdim edirik. Qədrini ayrılıq çəkənlər bilər. Hicranda göz yaşı tökənlər bilər. Ömrünə qaranlıq çökənlər bilər. Bağından gül çiçək dərdim Təbrizim. Yenə təzələndi dərdim Təbrizim. Ağlasan ağlaram, gülsən gülərəm. Yaşasan yaşaram, ölsən ölərəm. Varımı səninlə yarı bölərəm. Gəl bir də üzündən öpüm Təbrizim. Başına gül çiçək səpim Təbrizim. Sənin çiçəyinə, gülünə qurban. Mənə qardaş deyən dilinə qurban. Vətəninə qurban, elinə qurban. Baxdıqca hüsnünə doymur gözüm Təbrizim. Təbrizim, gözəl Təbrizim.